Başprokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin həyata keçirdiyi əməliyyat axtarış tədbirləri ilə səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Xaçmaz rayon şöbəsinin rəisi Ağayev Rahim Əlifağa oğlunun qanunsuz əməlləri ifşa olunub. Bu barədə Başprokurorluq məlumat yayıb. Bildirilib ki, əməliyyat istintaq tədbirləri ilə Rahim Ağayevin həmin vəzifədə işləyərkən çağırışçının sağlamlıq vəziyyəti ilə əlaqədar həqiqi hərbi xidmətə yararsız hesab edilməsinə kömək göstərilməsi müqabilində vətəndaşdan tələb etdiyi 8000 manat məbləğində pul vəsaitinin 5000 manatını rüşvət qismində almasına əsaslı şübhələr müəyyənləşdirilib. Rahim Ağayevin xidməti otağında axtarış aparılmaqla iş üçün əhəmiyyət kəsb edən sübutlar götürülüb. Faktla bağlı başlanmış cinayət işi üzrə toplanmış ilkin sübutlar əsasında Rahim Ağayeva Cinayət Məcəlləsinin 311.3.3-cü, yəni külli miqdarda rüşvət alma və 308.2-ci, yəni ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə ittiham elan edilərək barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə təqsirləndirən şəxsin digər qanuna zidd əməllərinin və cinayətə aidiyyəti olan şəxslərin dairəsinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.